və çox sakit seçkilər keçirildi, çox açıq, şaffaf seçkilər keçirildi. Dadaş müəllim, səs bilsə bəcə həqiqət söyləyim ki, seçki zamanı bilirsiz ki, həmin gün 9 fevralda qar yağmışdı. Şaxtalı bir gün idi. Səhər tezdən, səhər tezə inanın ki, inanc elə bir növbələrdə mələ gəlmişdi ki, hətta iş ora gəldi, çatdı ki, kişilər o gentlemani gəlib, qadınları növbədə tutaşı arxada da olsa, bütün qadınları söyləyirlər ki, siz soyuq havada e, bayızda çöldə gözləməyin, gəlin səs vermədi. Birincisiz səsənizi ifadə edin. Sizin dairənizdə növbə var idi. Orda e, inansınız ki, bir eyni vaxtda içəri girmək istəyən e, 50 nəfər, 60 nəfər e, gözləyir. E, arxada gələnlərin sayı ilə e, mən bir baxanda hardasa e, elə birinci dəfədə bir gözümə 200 yaxınlaşdı.